Gəlin baxaq mənimlər. Doğru cavabımızı bizə 5 verir. Baxaq görə nədir? Demək bura bir alfa desəm. Burada alfadır. Burada alfadır. Bu bucaqlar bir bərabər verir. Baxın bu bucağa diqqət yetirin. Baxın bu böyük bucağa. İki daxili bucağın cəmi ona qonşu olmayan xarici bucağa bərabər olduğuna onda bura 90 dərəcə olmuş olur. Bu düz bucağı, üst bucağıymış. Tərəflər də yazım 6 deyəcəyimiz 10'dur. Baxın bura 6K olmalıdır. Burada 10K olmalıdır. Düzdür mü? Fifaqordan istifadə edək. Tapaq görək K'mız necəymiş. Yazmağa ihtiyac yoxdur. Bura 8K'dır da. Bura 8K bərabər 16'sa K da bərabər buradan 2'dir. K'nı 2 tapdıqsa bura 12. Burada neçə oldu? 20. Aha. Baxın burada nə edəcəm? Bu düz bucaqlı üst bucaqda. Bura 12, bura 6'dırsa, bura 6, neçədir? 6 kök 5'dir. 6 kök 5'dir. Sonra nə edə bilərik? Aha. Mənimlər, baxın, burada mən bir hündürlük çəksəm. Düz bucaq, üst bucaqda. Fikir verin, tənbələnlər olduqna görə, buradan bura 12'dirsə məsafəsi, buradan burada 12 olacaq və BD 6'dırsa, onda burada 6 olmuş olacaq. Və oklid qaydasına görə, bura Y desəm, bir Y-i tapa bilərəm. 12 vurulsun, Y bərabərdir, 36'dırsa, Y bərabər neçəyə? 3'dür. Bunu oxşarlıqla da getmək olardı. Baxarıq bir dənə oxşarlıqla da, çünki oxşarlıqla da getməliydi. Y-i 3 tapdıq. Bura 3-dirsə, bizdən də x istəyir. 20-dən də neçə çıxardaram? 20-dən də çıxardaram 15, bərabərdir 5 qalmış olar. Doğru cavabımız 5 idi. Y-ni 5 tapdıq. Gəl baxaq görək oxşarlıqla necə gedərdi. Bu alfadır. Baxın 90 görəndə onsuz da deyirdi ki, bunu silim, yoxsa necə baxın bura beta desəydi. Bir beta bucağı və yaxud da B bucağı desəydim, onda burada B olmuş olur. Çünki düz bucağı, üst bucağıdır deyə. Alfa, beta. İndi diqqət yetirsəz, burada oxşarlığa görə bu 2-3 bucağı bir-birinə oxşar olmuş olur. Yəni, hansı üst bucaqlar? A, B, D ilə A, Y, D üst bucağı oxşar olmuş olur və burada 6 kök 6-da 5-in və yaxud da ki, belə deyək də 90-ın qarşısı 6 kök 5-dir, B-nin qarşısı 12-dir. 12-nin 6 kök 5-ə nisbəti. Yəni, və yaxud da ki, deyə bilərik ki, B-nin alfaya, yəni alfanın qarşısındakı tərəfə nisbəti 1-in 2-yə nisbətindədir. Burada da B-nin qarşısı 6 kök 5-dirsə, 6-nin qarşısı nə olmalı idi? 3 kök 5 olmalı idi. Bura 3 kök 5-dirsə, Pifaqordan buranı da tapa bilərik də, yəni A-Y tərəfin. A-Y tərəfi də 3 kök 5 vırılsın, kök 5 olacaqdır. Bu da ilərdir 5, 3, 5-im 15. Demək, AY-ni 15 tapdıqsa, YC-də 20-dən 15 çıxardacaqdıq, 5 enerjidir. Yəni, oxşarlıqla da getmək olardı.